Hə qardaş, biz buna el arasında yeşkə deyirik. Məlumat ver görək. Qardaş, Mercedes yeşkə 1990-cı ilindir. 2 motor dizeldir. Mexanikadır, lüku var. Maşın göz qabağındadır. Motor, karıbka, mos, kuza detallar gördüyünüz kimi hamısı öz yerində. Çox gözəl qardaş. Bəs maşının qiyməti nədir? Maşının son qiyməti 7500 manatdır. Son qiyməti 7500. Bəli, bəli. Yəni narahat edənlər birbaşa qiyməti üzə bilərlər də. Bəli, bəli. Tam qiymət 7500. Bəli. Telefon nömrəsi qeyd elə qardaş bizə. 070 258 58 99. Bizə bir məlumat verin. Bax, izləyicilərimizə məlumat verin. Görək ümumiyyətcə maşın neçənci ildir? Maşında nələr var? Maşının ili 97-dir. Aha. Maşın 1.8 motorundadır. Zavodskoy kondisioneri yoxdur. Maşının lüku zadı işləyir. Heç bir problemi yoxdur. Motor yağ yemir. Karobka qaydasındadır. Mostunda səs yoxdur. 35 manatlıq benzin tökürəm. Yevlaqdan gedirəm Bakıya. Bakıdan qayıdıram Yevlağa. Bir həftədə sürürəm. Çox gözəl. Çox gözəl. Yəni maşında heç bir defekt, heç bir problem yoxdur. Çox gözəl. Bəs maşının qiyməti nədir? Maşının qiyməti 9000. 9000. Razılıq var yoxsa elə bu son? Razılığı da var. Çox gözəl. Onda bizə bir telefon nömrəsi qeyd edin. Başdı. Buyurun. 055 740 0120. Qardaş, sabahınız xeyir olsun. Sabahınız xeyir, qardaş. Bazar olsun. Çox sağ olun. Yaxın. Baxıram, dayaqdan cəmaat yığışır. Hə, Allah razı olsun. Limanın başına. Ayaq. 12.92. Bəli. Ağdam nömrəsi, Ağdam bəli, başı. Bəli, Ağdam. Çox gözəl. Gözəl gönlüm. Məlumat ver, görək. Qardaş, maşın haradasa bir 3 aydan artıq məndədir. Yəni, yığılma maşındır. 2013-cü ili. Amma yığılıb. 3500 manatdan yuxarı xəst çəkilib. Belə indi gətirmişik satmağa. İnşallah 11.000 deyirik. 11.000 manat, bəli. Qardaş, maşının ümumiyyətcə kondisioner zad var, yoxsa? Kondisioner bir dənə yoxdur. O gidar üstü, torunuza besti. Şinlər təkərlər, disk təkər təzə qoyulubdur. Təkərlər rol 300 manat. Aha. Maşının nə var? Xərc çəkilib, da pul qoyulub. Bunu sonradan qoyulub, bəli. Salonda işıqlar zadlar, bunların hamısı sonradan, sonradan qoyulub, bəli. Neçəyə dedin qardaş? 11.000 manata. 11.000 yekundur yoxsa? Real az olsa indirim edir. Aha. Onda bizə bir telefon nömrəsi təqdim edin. 050-369-33-66. Sabahınız xeyir olsun əmi. Sabahınız xeyir. Əmi, bura el arasında furqonlu çeşqə deyirik. Bəli, bəli, bəli. Bu, ümumiyyətcə maşının ili bir də bax, model nədir? İli 2000-dir. İli 2000. Furqonlu çeşqə sahibdə bu. Furqonlu çeşqə deyirik. Mexanikada. Mexanikada. Çox yaxşı maşındır. Motor gücü nədir? 1.8. 1.8 motor gücü. Yanacaq növü də benzindir. Benzindir. 7 litr yarım 100 kilometrə benzin yandırır. Çox gözəl. Ən bəs salonda nələr var işləyə olan? Hər şey işləyir, hər şey. Kondisioneri, peçi, pagrivateli, hər şey, hər şey var. Yəni tam işləyə vəziyyətdir. Bəli, tam işləyə. İli də çox gözəl. İli də 2000-dir. Bəli. Salonda səliqəlidir. Aha. Maşın qiyməti neçə oldu? 11.000-ə deyirəm. 11.000-ə deyirsiniz. Telefon nömrəsi qeyd edə bilərsiniz bizə. Kanalımızdan olar ki, maşını bəli, bəli, almaq istəyən olar, maraqlanan olar. Buyurun. 050-391-87-01. Renault Megane-dır. 1.5 turbo dizel. İli 2006. Problemi yoxdur. Salonda nələr var qardaş? Bir keçirəm. Salonda yaxşı, səliqəlidir. Maqnitofonu, kondisioneri, hər şey qaydasındadır. Bəli, bəli, hər şey qaydasındadır. Yəni günü bu gün heç bir problemi yoxdur. Nə də problem olsa mən tərəfindən ödəniləcək. Çox gözəl. Qiymətlərdir qardaş. 10.500-ə deyirəm. Real müştəri olsa razılaşmaq olar. Necə bu maşınlarda belə üstün cəhətlər nələrdir? Maşın yəqin ki sürürsünüz. Üstün cəhəti, ən üstün cəhəti odur ki, qardaş, yanacağın ekonomluğudur. Yəni ki, bizə də ən əsası odur. 100-ə 5 litr trasda yanacaq yandırır. Polnu baxlanda 1300-1400 kilometr yol sürə bilərsiniz. Qardaş, o qiymət sondur yoxsa razılıq? Yox, razılaşmaq olar yəqin ki. Əlbəttə, razılaşmaq var. Telefon nömrəsi qeyd edə bilərsiniz. 050-485-47-44. Maşın hansı bölgədir? Maşın hal-hazırda Qəbələdə yerləşir. Qəbələyə də buradan salamlar. Çox sağ olun, salam göndərən sağ olsun. Məlumat ver görək bu 015 haqqında. Neçənci ildir ümumiyyətlə? 2012. 2012.
danış görək, bax, 2012-ci təzə maşındır, təzə ildir. Yəqin ki, detallarda heç bir dəyişənlik yoxdur. Yox, detallarda yoxdur heç bir dəyişənlik, amma bəzi yerlərdə kraska deyən yerləri var. Aha, o heç, kraska yüngül bir şeydir. Keçək motora. Motordur, yəni, yağ yeməzə söhbəti yoxdur, aha. Yaxşı dəyişənlik. Yanacaq nə cür yandırır, necə sərfiyyatı? Yanacaq sərfiyyatı çox yaxşıdır da, yəni. Yəni, bu təriflənir ki, 15 saat hamısı, biraz ekonomik maşın. Hə, salonla baxıram, elə adi salondur, səlqəlidir. Zavodskoy salonu, olduğu üçün xoşlanmıram ki, artıq əsi nəsə olsun. Aha, çox gözəl. Bəs bunun qiyməti nədir, qardaş? Qiyməti 8-5-dir. 8-5 sondur, yoxsa haradasa kimsə kəsə alıcı olsa, aşağı eləmək olar. Aha. Onda sən bizim izləyicilərimizə bir telefon nömrəsi də qeyd elə, onlar ki, kanalımızdan görənlər. 051-398-92-92. Maşın hansı bölgəmizdədir? Mingəçevir. Mingəçevir. Bütün də Mingəçevirə salamlar. Çox sağ olun. Sabahın xeyir olsun, həmin. Sabahın xeyir. Bazar olsun. Sağ ol, çox sağ ol. Opel. Danış görək Opel'in sakın. Opel Astra Universal'dır. İli 98'dir. Alman maşınıdır. 1.6 motordur, Ekatek'dir. Mexanika tarifladır. Yanacaq növbə nədəmi? Yanacaq benzindir. Benzin. Bəli. Yəni maşında, problemsiz maşında, hazır maşındır. Yəni, salon da hər bir şey qaydasında. Hər bir şey qaydasında. Bəs bu Opel'in qiyməti nədədir? 8200. Razılıq yolu varmı? Var, var. Çox razılıq yolu var. Bir də burdan 015-i görürəm. Bu da 015 neçənci ilindir? 2011-dir, 12-ci ildə alışdı. Aha. Yəni, bu da kras... Burada nələr var? Yəni tam zavodur. Ya, böyle, maşına rəng dəymir, öz rəngidir. 120 min gedişatıdır. Yəni, hazır maşında qiyməti də 9.5-a. 9.5. Yəni, bu hər iki maşını olar ki, kanalımızdan görənlər, ona görə bir telefon nömrəsi mümkündürsə. 051-392-5222. Canınızı sağ eləsin ki, çəkirsiniz. Təşəkkür. Sağ olun, var olun. Maşın Kia Optima-dır. İli 2012-dir, 5 kaskadır, Pornifull-dır. Motor 2.4-dür. Servis maşınıdır, panorama lüku var, hər bir şey var. Yəni, hər bir şey işləyir. 25 minə deyirik, dostumuzun maşındır. Dostumuzun maşındır. Yəni, məcbur qalıb satırıq. Əslində, satmaq üçün bərdənin gözü deyib bu maşın. Yəni, bərdədə əllə, barmaqla göstərilən maşındır. Yəni, ümumiyyətcə, mən bilən hara getsə, orada da göstərilir. Yəni, hər bir şey əl işləyir, şükür Allaha. Yəni, benzin az isə, 105 litr. Biz Gəncəyə o gün getdik, polnu bak vurduq, gəldik. 5 litr. 200 km-ə 5 litr yandı. Bax Allah. Çox gözəl. Yəni multiroldu. Çox. Vallahi mənim pulum olsa bu dəqiqə bundan alaram. Aydın. Boşdan baxdım. Dostumuzun, qardaşımızın maşınını deyənə gətirmişik satmağa. Bazar olsun. Qismət tək yaxşı. Allah sizə də yaxşısın, qismət eləsin. Allah canınızı sağ olsun. Maşının qiyməti nə oldu, qardaş? 25 minə deyirik. 25 minə deyirsən. Nömrə istəyən olsa, yəni əlavə ödənişdən yəni problem yoxdur. Vermək olar, amma nömrənin tranzit nömrəni maşını istəyirik verək. Aha, istəyirsən sən. Yəni 25 minə deyirik, sonu 24500. Aha, aydın. Razılaşan olarsa elə həmin nömrəndə əlavə ödənişlə, yəni istəyən olsa, indi yəsi nə desə, yəni onunla qalınmaq gedəcək. Çox gözəl. Oldu, sağ olun, var olun. Qardaş, hər telefon şey nömrə. 051-406-09-09. Salam, mələkim. Qubaliyyətli siz deyikdir, qardaş. Bəli, qardaş. Aha, çox gözəl. Neçənci ildir bu? 2011-i. 2011? Aha. Nələr var? Yəni, zavoddur? Belə zavod detallarıdır. Kraska deyək, yer belli, bildən aşağı kraska deyək, dəyişilən detalı yoxdur. Sadə maşından, yəni elə... Aha, yəni 07-yə ait nədirsə, özü. Hə, özü zavoddur. Yəni əlavə heç bir avadanlıqsa yoxdur. Yox, yox, yox. Səlqəs də ki, səsi ki, tam öz yerindədir. Yox, yox, ideal, təzə maşın kimi. Aha, çox gözəl. Bəs qiymət nədir, qardaş? Qiyməti 7800-ə deyirəm. 7800-ə? Sondur, yoxsa? Real alıcı ilə yola gəlmək olar da, yəni xərsiz maşınıdır. Çünki mən elə bir gün ki, lotariyası düşüb də, yəni biri var deyə lotariya alıb fikirləşəcəm, biri var elə almamışdan lotariyanı düşüb də, xərsiz maşındır. İçəri əzad da təzədir. Bəs deyək ki, bunu bizim kanalımızdan gördülər, kimdən əlaqə saxlasın bir telefon nömrəsi? Mənlə əlaqə saxlasın. Buyur, qardaş. 050-998-0011.
Qardaş, sabahın xeyir. Sabahın xeyir, qardaş. Nolan 1 haqqında məlumat ver, görək bizə. Qardaş, Nolan 1-in saz vəziyyətindədir, difirindən səs gəlmir, motor Nolan 1-dir, motorun da Karovka 5. Bir dənə problemi yoxdur maşınımızın. Maşında səs yoxdur. Maşın yəni dımbıl kimi maşında al, sür. Yəni xərci, mərci yoxdur. Maşınımız hazır vəziyyətdə, göz qabandadır. Salonu da deyəsən, əl gəzdirmişsiniz. Hə, salonu da əl gəzdirmişik. İnomarka sidenyalardır. İnomarka sidenyalardır. Hə, qardaş, maşının qiyməti nədir bəs? 2600. 2600. Telefon nömrəsi verə bilərsən bizə? Bəli, 050-329-2906. Maşın hansı bölgəmizdə? Ağcabədi. Hə, çox gözəl. Yəni, maraqlananlar Ağcabəddən gəlir maşını. Bəli, birbaşa zəngi tapa bilərlər. Təşəkkür. Salam qardaş, sabah. Sağ ol. Söykənmişsən Həştat 5-ci birinə. Gələn gedəndə Allaha şükür, var, baxıl var. Neçən cildir? Bu ili Həştat 5-dir. Görsən, ili də düz demişəm, Həştat 5-dir. Qırmızı kitaba düşmüş maşın, deyil mi? Aha, rəngi də qırmızı. Rəngi də qırmızı. Motor, Karovka. Super. Neçədi motor nədir? 011. 011. Karovka? Elə 016 Karovkası. Aha, çox güzel. De görüm, nə kimi problem görürsən? Heç bir şey, elə adam lazım ki, sürə. Alıb sürmək. Bəs də görüm o, alıb sürmək deyirsən, nə qədər pulla gəlsinlər ki, bax bunu alsın. Hə, sonu 2-8. 2-8-də sonu. Telefon nömrəsi verə bilərsən. Hə, buyur. 680-152-99, 050. Maşın haradadır? Ağcabəddi rayonu Hindar kəndi. Hə, çox güzel. Sağ olun. Salonunuzu açacağız. Salam aleyküm, qardaş. Salam aleyküm. Ford. Bəli. 3 avtomobilidir. Bəli, 3 maşındır. Göstər görək bizə, ümumiyyətlə, salonu göstər bizə. 3 maşınıdır. Aha. Bu salonu. İli... Burada neçə nəfər nəzərdə tutulur? Burada... Şofirdən əlavə ən azı 2 nəfər. 2 nəfər, bəli. Aha. Yük yeri, nə qədər yük vurmaq olur? 3 ton 5 kilo. 3 ton 500. Maksimum, yəni, belə yük vurmaq olur. Bunlarda nədir yanacaq növünə gedir? Dizel. Dizel. Ford aha. Transit. Bax, bunun qiyməti nədir, qardaş? Bu maşının qiyməti 18500 manat. 18500, bəli. Razılıq yolu var? Hələ aşağı-yuxarı var da, az bazar. Burada digər deməli model gedir, T. Ford Transit B184 model gedir. Burada digər bir Ford da var. O Ford'un da haqqında məlumat verərdin bizə. O Ford'un da ili 2003'dür. 2003. Bu da B184 model gedir. Onun da yük vurma qabiliyyəti maksimum 3.5 kiloqramdır. Bu da qəşəng maşındır. Bu da eynən eyni modeldir. Aha, eyni modeldir. Telefonu da var. Aha, telefon yeri zarafka sürürdü. Bu maşının qiyməti neçə oldu qardaş? Bu maşının qiyməti 17700 manat. Aşağı yer var yenə razılaşmalar. 17700. Bəli. Bu Ford'un onlardan fərqi var. Bəli. Bu Ford haqqında da bizə danış. Bu maşında Ford Transit B347 model gedir. Aha. Yaxşı maşınlardır, incitmir, keşin çörəklə maşındır. Qəşəng maşınlardır. Çox gözəl. Nələr var? Bu maşın biraz onlardan təzədir. Bu maşının kondisioneri var, hər bir şey var. Bu maşın demək olar ki, yəni sıfırdan yığmışam, özüm içində yığmışam. Yağlamaq, dəyişiklik salonda da dağılmış. İnşallah görəsiniz. Mən üstdə kamera görürəm. Öz işim üçün quraşmışam. Qabaq, sağ, sol, ön görüntü, sağ, sol. Hamısı var. Çəkiliş var. Deyirsən, salonu da özün üçün yığmışsan. Salonu da biz çəkəcəyik. Bəs bunun qiyməti nədir, qardaş? Bunun qiyməti nömrə ilə bir yerdə 33 min manat. Nömrə ilə bir yerdə 33 min. Dedin, nə oldu? Ford nə? Ford Transit. Ford Transit. 147 model. İndi bu maşınların üçündən hər hansısa biri razılıq olarsa və yaxud üçünə də olarsa sən axtarmaq lazım. Bəli. Bir telefon nömrəsi bizə qeyd elə. Telefon nömrəsi 050 də var, hamısı da var demək olar ki. 587 54-54 587-54-54 50-55-70, hamısı da var bu nömrə. Çox.